Bugünə qədər olan məlumata əsasən 9000-dən artıq Azərbaycan vətəndaşı, xüsusən də xaricdən gələn vətəndaşlarımız karantinə yerləşdirilib. Bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev Nazirlər Kabineti yanında operativ qərargahın briefingində çıxışı zamanı deyib. Bu karantin rejimi də məhz dövlət hesabına həyata keçirilib. Bunların əksəriyyəti 4-5 ulduzlu otellərdir, o bildirib.